Bir dəqiqə açıqlama verin. Sizin həyat yoldaşınız elə eləsin. Günlər. Günlər birinci qısqanc olub. Sizin həyat yoldaşınız elə eləsin. Mən çünki ikinci yoldaşımdır. Mən bunu qoruyub möhkəm saxlayıb. Sakit. Bu amma nə edir? Dedim ki, bir-bir danışacağıq. Bir dəqiqə sakitləş. Ya bu da hər dəfə demək olmaz ki. Bax, ay kişi. Sən mənim həyat yoldaşımla işin olmazsa, səni də göndərirəm onun yanına əyə bilmək istəyirsən. Rəhmətə gedib, sakit ol. Mənim həyat yoldaşımla qısqanc olub. Hətta Daxili İşlər Nazirinə zəng eləyib ki, Aydınxan müəllimə Facebookda xanımlar yazır. Mən onu başa sala bilmədim sona qədər ki, bu normal aldı. Çünki Aydınxan publik insandır, ictimai insandır və xanımlar da ona yaza bilərlər. Sən əgər qısqansa, xəstəlik səni tutacaq və belə də oldu, Allah rəhmət eləsin. Amma Gülnar, səni başa düşməyən insan, sevdiyindən qısqanır. Qolaq asla bir dəqiqə. Dinlə, sənin ayağa durub qalxmağınla deyil, qışqırmağınla deyil. Niyə əsəbdən qalxıram? Nə olsa əsəbisən, hansıdır bizim suyumuz? Götür bu sudan, iç sakitləş, əla sudur. Gülnar bilir ki, sən 4 dəfə evlənmişsən, qulaq as, sona qədər. Gülnar şübhələnib ki, sən qızlarla yazışırsan, danışırsan. Və bu qısqancı onun beyninə vurub. Gülnar şakirdən boşalandan sonra sənə ələ gəlib də, küçələrə düşməyib ki, qardaş. Nə bilirsin? Bu bir, ikincisi də, sən bayaqdan deyirsən ki, bir dinləyin. Siz elə söz deməyin, Leyla xan. Siz elə bilirsiniz ki, mən normal adamım deyil. Doğru analiz etmirsiniz. Siz onun yerinə çatın, sonra danışın. Bu zəhmət olmasa kağıza apar, ver Leyla xanıma.